علمه البيان الشمس والقمر بحسبان. Görkəmli diplomat Ramiz Abutalibov 2-ci Fəxri Xiyabanda torpağa tapşırıldı. Təəssüflər olsun ki, biz onu itirdik. Mən inanıram ki, onun hirsi yaşayacaq. Çünki onun həqiqətən də hazırladığı, yazdığı kitablar bir günləri gələcək nəsil çox vacib. O cümlədən diaspora quruculuğunda da Ramiz müəllim bizim mədəniyyətimizin təbliğatçısı olub, siz bilirsiniz, UNESCO-da səfirimiz olub uzun müddət. Həm Fransada, həm Rusiyada çox geniş əlaqələr olub. Təbii ki, böyük itkidir. Qeyd edək ki, Ramiz Abutalibov ötən ilin noyabrında yıxılaraq zədə almışdı. O, bu səbəbdən yaşadığı Moskva şəhərində xəstəxanaya yerləşdirilmişdi. Ramiz Abutalibov yanvarın 1-də axşam saatlarında Moskvada uzun müddətdir müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Ramiz müəllim bəlkə də ailəsi üçün, yaxınları üçün çox yaşadı 85 il. Amma ürəyi qədər, qəlbi qədər sevdiyi milləti üçün çox az yaşadı. Çünki onun gördüyü işlər 100 yaşlı bir insanın həyatına sığmazdı. Mən düşünürəm ki, onun gördüyü irs davam eləməlidir və Azərbaycan xalqı onun irsini davam elətdirməlidir. Yəni, çünki onun son 60 ildə gördüyü işlər Azərbaycanın təkcə arxividir, həm də genofondudur. UNESCO-da çalışdığı dövrdə Cumhuriyyət tarixinin, Azərbaycan siyasi cumhuriyyətinin sənədlərini çox ciddi şəkildə toplamışdı. Əlmərdan bəy Topçubaşovun arxivini Azərbaycana gətirmişdi. O şəkillər, o sənədlər hamısını bir-bir belə zərrəbinlə toplayıb çıxartmışdı ortaya. Və bütün bunların hamısını heç kimlə mükafat gözləmədən, öz vicdanının səsi ilə, öz vicdanının diktəsi ilə bunlar eləyirdi. Siyasi cümhuriyyət tarixinin əsasını qoydu. Georgi Mamulya ilə biri ilə onun tərtib elədiyi 4 cildik siyasi cümhuriyyət tarixi bizim bu istiqamətdə fundamental elmi əsaslar yaratdı. Biz bugünləri ondan vidalaşırıq, mənəvi. Amma əlimizi açsaq arxivlərə, arxiv materiallarına, Bakının tarixindən danışsaq, onun orada izi var. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi. Məlumat üçün bildirək ki, Ramiz Abutalibov 1980-84-cü illərdə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsində Xarici Əlaqələr Şöbəsinin müdiri, Azərbaycan SSR Ali Sovetinin Xarici İşlər üzrə Komissiyasının sədri vəzifələrində çalışıb. 1993-2004-cü illərdə Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri və UNESCO üzrə Azərbaycan Milli Komissiyasının baş katibi vəzifələrində işləyib. Ramiz Abutalibov 2016-cı ilin oktyabr ayından prezident təqaüdçüsü olub.